Hello and welcome. I am Dr. Joan Lisoski, journalism educator and author. We are back to discuss Mənim adım Joan Lisoski. the South Caucasus. Biz Cənubi Qafqazda vəziyyəti müzakirə edirik. Azerbaijan and Bosnia in the 1990s. Mənim qonağı isə Azərbaycanda və Bosniyada sabiq səfir. Is distinguished visiting professor at the Shar School of Policy and Government at George Mason University. George Mason Universitetinin alimi Riçard Kazlariçlə. Welcome, Mr. Ambassador. Xoş gəldiniz, səfir Kazlariç. Thank you. The Glasgow Climate Conference has just closed. How would you characterize the final results? Glasgowda ekologiyaya dair, dəyişikliyə dair konferans başa çatdı. Siz onun necə It's really too soon şərh to edərdiniz? evaluate exactly the results. And Mən I düşünürəm used ki, to be hal-hazırda at onun State nəticələrini şərh etmək tezdir. Deputy Assistant Secretary for International Organizations. And when we would have a large conference like this, Bu cür böyük konferanslar keçiriləndə go on for 2 weeks, cəmisi 2 we həftə were davam so edib. happy when it ended. Biz çox sevinirik ki, onlar bitəndə Time to assess the outcome. But ki, nəticəni seriously, I dəyərləndirək. think if you look at the objectives Əgər siz that məqsədlərə were baxsanız, set out, and the results, it's really not that bad. nəticə o qədər də pis deyildir. Expectations are always large when you have a gathering like this. Bu cür çox ölkə iştirak edəndə əlbəttə gözləntilər yüksək olur. Thousands of people from NGOs and QHT-lər iştirak edir. And you know, you sort of say how can anything happen at that? Well, Və siz düşünürsünüz ki, necə bir nəticəyə gəlmək olar. Amma baxın, you know, the commitment to net zero by mid-century and əsrin ortalarına qədər sıfıra endirmək emissiyaları 2050-ci ilə qədər bu həqiqətən canlı nəticələr, canlı hədəflərdir. Bir çox problemlər var. Çin ümumiyyətlə gəlmədi. But where I think the really interesting events took place were the ones that were to the side Lakin of the mənim main. zənnimcə ən maraqlı hadisələr harda baş verirdi? There was an agreement on reforestation. Not all countries signed. Meşələrin bərpa olunması. Large countries, including Brazil, Heç the də US, hamı bunu imzalamadı, amma böyük signed on to ölkələr, that. o cümlədən Braziliya, There was an agreement on methane releases. metan Which is really emissiyalardan bağlı da çox vacib for countries that are öhdəliklər producing götürüldü. oil and gas. O cümlədən neft qazla there was bağlı. a very interesting agreement that focused on South Africa and how Cənubi to Afrika help ilə South bağlı Africa move away ki, from biz necə onlara kömək edə bilərik. coal-fired electricity to alternative forms. Now, Alternativ the enerjiyə necə headlines were all keçmək. about, you know, this last-minute disagreement Başlıqlar about how you're going to son dəqiqə razılaşma əldə olunmaması barədədir. with coal and, you know, is it going to be Mədən phased sahəsində, kömür phased mədəni. out? And, you know, I just thought back, that's the sort of thing that makes these UN organizations so frustrating because you argue BMT kimi about two təşkilatı words to get an bu cür agreement. məsələlərdə məyus edənlər bu cür məsələlərdir ki, siz bu qədər böyük məqsədlər qoyursunuz, amma başlıqlar isə nədən razılığa gələ bilmədilər olur. Critics will disagree, but I think what really will be the proof is how we operate going forward. Amma əsas olan bizim bundan sonra nə edəcəyimizdir. So, I understand the Mən başa largest düşürəm ki, delegation at the summit was from the fossil fuel industry. konferansda ən böyük nümayəndə heyəti neft qaz 600 sənayesindən idi. were from countries with major oil and gas industries. Neft və qaz ixrac edən ölkələr ən böyük nümayəndə heyəti ilə iştirak edirdi. If you listen to some of them, they are part of the solution and not part of the problem. Is this just empty rhetoric, and how do you read this strategy? Onlara qulaq assanız, onlar deyirlər ki, biz problemin yox, məhz çıxış yolunun tərkib hissəsiyik. Bu belədirmi? Bu yaxşı sualdır.
how we've gotten to where we are today would say it's empty rhetoric. Əlbəttə bizi dinləyənlər bəlkə deyəcəklər ki, bu sadəcə olaraq ritorikadır. There may be some companies who aren't serious about the words that their CEOs Ola bilsin ki, hansısa şirkətlərin rəhbərləri doğrudan da onlar üçün bu sadə sözlər ola bilər. This is a different world that we're headed into in terms of the future of fossil fuels. And companies like British Petroleum, Məsələn, Shell, British Petroleum yaxud Shell şirkətləri their üçün CEOs are very clear. onlar rəhbərləri aydın deyirlər ki, US companies less so. But ABŞ şirkətdə daha az maraq göstərir. quite frankly about this. But I think that on like the issue of methane release, I really think this is something that companies can get behind. Lakin metan emissiyalarının azalması məsələsi, o məsələlərdən mən hesab edirəm ki, ölkələr bir araya gələ bilərlər. That they could be using in the production or the sale of natural gas, but also they have to answer to shareholders. And shareholders are putting the pressure now on companies to be responsive in this area of, it's called ESG, it's the environment, society, and governance area. And so investors are going to be putting pressure on big companies to change, or they're going to pull their Amma bu şirkətlərin özü üzərində də təzyiq vardır və investorların üzərində təzyiq vardır ki, onlar dəyişsinlər öz orientasiyalarını. Future as one of a cooperation between the oil and gas industry, both state and privately owned, and governments to achieve these objectives that we're all striving to do, which is to lower emissions. And I think to focus on just the companies as the problem, and not focus on you and me as consumers who buy products that use the fossil fuels, whether it's gasoline or plastic bottles or whatever it happens to be, it is inappropriate. I mean, we need to look at both the supply side that the companies represent and the demand side that the consumers Biz həm şirkətlər üzərində təzyiq, həm də istehlakçılar üzərində təzyiq olmalıdır. Çünki onlar tək deyirlər. İstər neft, qaz olsun, istər digər məhsullar olsun. I'm sorry? And the investors. And the investors. Və investorlar üzərində. Doğrudur. Also on President Biden's agenda, the Summit for Democracy, December 9 and 10. Dekabrın 9-u 10-u Biden'ın gündəliyində həm də demokratiya zirvəsidir. Politico reported a tentative list of invitees that was confirmed by a source familiar with the matter. Politico jurnalı özünün siyahısını dərc edib ki, hansı ölkələr dəvət olunublar. It shows some interesting hits and misses. O maraqlı məsələlər üzə çıxarıb, kimlər dəvət olunub, kimlər yox. Turkey is absent from the list. Türkiyə siyahıda yoxdur. But the Philippines is included. Filippin isə dəvət olunub. Why is this list so controversial and confidential? Nəyə görə sizcə bu siyahı bu dərəcədə təzadlıdır və konfidensialdır? Well, on the confidential part, and it's not because I have inside information, but if I were in government, I would keep it confidential too, because I don't think they want to announce in advance who all's involved in this until they're absolutely sure that there's a lot of unpleasant things going on in the world, including close to Azerbaijan and Georgia. Əvvəla mən birinci konfidensiallığa barədə demək istəyirəm ki, nəyə görə konfidensialdır? Çünki onlar istəmirlər ki, indidən məsələ üzə çıxsın və əlaqəsi nəzərə alanda ki, hələ hadisələr davam edir. I think there are few countries in the world who would voluntarily identify themselves as autocracies or dictatorships. I mean, they all believe they're a democracy, however you define them. Məncə dünyada elə ölkələr var ki, onlar özləri də özlərini avtokrat adlandırırlar. Siz onlara nə deməyinizdən asılı olmayaraq. An official or unofficial list is going to feel somehow they weren't treated equally, and they can always point to another country, as you just did. Why would the Philippines be invited and not Turkey or not some other country? Və onlar həmişə müqayisələr aparacaqlar. Sizin apardığınız kimi ki, nəyə görə biz bu dəvət olunub, bəs mən dəvət olmamışım. Sizin etdiyiniz kimi ki, nəyə görə Filippin var, Türkiyə yoxdur.
So this is just going to be I think it's going to be a very difficult conference, almost as hard as COP26 is for the global environment, to try to figure out how do you come together with a group of countries like that and try to rally around a concept as amorphous as democracy. Məncə bu da COP26 kimi konferans qədər çətindir, çünki amorf bir məsələdir ki, demokratiya nədir? And there has been some harsh criticism from the Russian foreign minister, who has reported that there's some kind of loyalty conditions being proposed to possible invitees. Rusiya Xarici İşlər naziri Sergey Lavrov iddia edib ki, ölkələr üzərində bir təzyiq vardır ki, onlar bu şərtləri qəbul etsinlər və dəvət olsunlar. This seems to have an opposite effect of making this a good or effective conference, don't you think? Bu məncə əslində konferans effektiv etmir. Quite frankly, so mən bunu eşitməmişəm açığı. I'm not quite sure what a loyalty test would be. I think the test is, Mən bilməm loyallıq testi nədir? From the perspective of the Biden administration, what countries constitute democracies in the world? Democracies are under threat. This is not the late 1990s when we had a sense that countries were moving in a more democratic direction all over the world. That's not the case today. Bugün 90-cı illər deyildir ki, bütün dünyada ölkələr demokratiya istiqamətində hərəkət edirdilər. It is edirdilər. going to be very hard to have a successful outcome to this, quite frankly, just because the concept as publicly understood is not one that seems to enjoy a lot of support, even in countries where 10 years ago you would have said these are countries moving on a democratic path. Mən bilmirəm loyallıq testi nədir və açığı bugün bu zirvədən müsbət nəticə qazanmaq daha çətin olacaq ki, biz deyə bilərik ki, bu ölkələr dəvət olunur, həqiqətən də demokratiya istiqamətində hərəkət edirlər. Now, closer to the Caucasus, you mentioned Azerbaijan is not on the leaked list, but Armenia is. What message does this send the Aliyev administration, and is this a response to the strong Armenian diaspora in US? Politikanın siyahısında Azərbaycan yoxdur, Ermənistansa var. Sizcə bu Əliyev hakimiyyətinə hansı mesajı göndərmiş olur və sizcə bu Amerikanın erməni diasporunun səylərinin təsiri ola bilirmi? Well, I mean, I think by any standard that most people talk about in terms of democracy, that is a multi-party, free and fair electoral environment. Azerbaijan just doesn't make the cut. I mean, I'm sorry. I wish it were different. Məncə hesab edirəm ki, ümumiyyətlə demokratiya deyəndə azad, ədalətli seçkilər, Azərbaycan bu siyahıya əlavə etmək çox çətindir, bağışlayın məni. I would have hoped by this point, almost 30 years after its most recent independence. Armenia, again, what is the Biden administration thinking? I don't think the Armenian American population has had anything to do with whether Armenia is on the list or not. That's my personal view. Mən çox istərdim ki, Azərbaycan son 30 il ərzində doğrudan da demokratiya istiqamətində hərəkət etsin. O ki, qaldı Ermənistana. Mən düşünmürəm ki, Ermənistan siyahıda yer alması məhz erməni diasporunun səyləri nəticəsindədir. Whatever people may think about the elections or the outcome, the elections have taken place. The international observer community has been fairly consistent in describing them as free and fair. There have been changes in government as a result of those elections. I think seçkilərdə isə kimin nə deməsindən asılı olmayaraq Ermənistanda. That's not to say that Armenia is somehow a perfect democracy and doesn't have a lot of problems, including human rights problems that are still unaddressed. So, you're never going to get a country that's going to fit perfectly a model of, as we've described, democracy under threat these days.
O ki qaldı kimin nə düşünməsinə asılı olmayaraq Ermənistan seçki olub, hökumət dəyişib və ona görə də mən düşünmürəm ki, bu erməni diasporunun dedikləridir və o ki qaldı indi bugün hansısa bir absolut ölkə tapmaq çətindir ki, orada bütün sözün əsl mənasında demokratik prinsiplərə riayət olunur. You also mentioned Georgia, and according to the leaked document, Georgia is an invitee. However, as you have alluded to, the former Georgian president, Saakashvili, was arrested when he returned in October from exile, and he's now on a hunger strike in prison. How democratic is it to invite Georgia? Siz həmcə dediniz ki, Gürcüstan siyahı da var. Gürcüstan isə hal-hazırda ölkənin keçmiş prezidenti Mikhail Saakashvili həbsdədir. O seçkilərə qayıtmışdı və həbs olunub 40 gündən artıqdır ki, aclıq keçirir. Sizcə Gürcüstanı dəvət etmək nə dərəcədə demokratikdir? I think that's a good reason not to publicize the list, quite frankly. And I suspect Georgia is not alone in that category of places where things are happening that are very disappointing in terms of what I think correctly the international community had characterized Georgia as a democracy. But the treatment of Saakashvili is totally unacceptable. I mean, what's gone on, not just in prison, but how he's been treated after he's been in prison. Again, this is the freedom of being an academic as opposed to a government employee. I would be very reluctant to have a Georgian delegation come to this meeting if they were represented by people in the government who are responsible for this kind of treatment. And it's Saakashvili plus a lot of other things that have been going on. Məncə düşünürəm ki, siyahının elə çap olunmamasının səbəblərindən biri də budur. Çünki bax belə o ki qaldı Gürcüstanda mən çox əlbəttə Saakashvilinin həbsdə olması həqiqətən narahatlıq doğurur. Mən çox istərdim ki, Gürcüstan bu sammitə gələndə bu məsələ gündəmdə olmasın, Saakashvilinin həbsdə olması. So I don't know what thinking is going on, but this would be a case where, again, personal opinion, the administration would be perfectly justified when they publish the official list not to have Georgia on it, simply because of this most recent behavior. Və mən hesab edirəm ki, ABŞ administrasiyası mən bəraət qazandıraram əgər onlar son rəsmi siyahını dərc etsələr və orada Gürcüstan olmasın. Sadəcə olaraq Gürcüstan hökumətinin son davranışına görə. Finally, I'd like to explore the progress or lack thereof with the peace talks surrounding Karabakh. The region is now heating up. Və mən sizə son regiondakı vəziyyətlə bağlı sual vermək istəyirəm, çünki gərginlik orada yenidən güclənib. Much news about skirmishes and actual battles with casualties just as recently as today. Qarşı durma və elə bugün olduğu kimi ağır döyüşlər. On November 11th, the OSCE Minsk group hosted a meeting among Azeri and Armenian foreign ministers. But then also Russia is also holding meetings, 1+2 format. It has been reported that Putin and Macron are discussing the Karabakh region. But the question arises, are these two different talks running parallel or in contrast with each other? Adətən Minsk qrupu Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri ilə görüş keçirdi və bugün isə biz həm də eyni zamanda biz Rusiyanın vasitəçiliyi ilə danışıqlar görməkdəyik. Bu danışıqlar bir-birinə tamamlayır, yaxud ayrı-ayrılıqda paralel və rəqabət təşkil edir. Well, first let me express my deep concern about the resumption in fighting, the fact that there have been casualties. We've just passed the 1-year mark since the November 2020 war when over 7,000 Azerbaijanis and Armenians died. And we need to move beyond that. I would not. Mən əvvəlcə həm Azərbaycan həm Ermənistan tərəfindən 40 günlük müharibə arasında itirən həyatlarını itirmiş əsgərlərlə bağlı öz başsağlığımı vermək istəyirəm, öz üzümü bildirmək istəyirəm. Yalnız bir il keçir bu hadisələrdən.
I would not characterize what's been happening over the past year since the fighting ended as peace talks. That's been a very great concern of mine, that we have not had peace talks between Armenia and Azerbaijan. Mən bu son bir il ərzində baş verənləri heç də Azərbaycan və Ermənistan arasında sülh danışıqları kimi xarakterizə etməzdim. Bu olanlar əsla sülh danışıqları deyildi. And the role of Russia from the very beginning of this, and I go back before the Minsk Group was created to the various efforts that were underway to settle this conflict, Russia always pursued a bilateral track with Armenia and Azerbaijan, as well as being part of the Minsk Group and working with France and the US to try to create an environment that would ideally lead to a settlement of this conflict peacefully. Mən bu danışıqları nəzər gətirəndə və mən hələ 90-cı illərdən, hələ ATƏT-in Minsk qrupu formalaşdırmasından əvvəl nəzərdə tuturam. O zamanlar da hələ Rusiya, Azərbaycan və Ermənistanla iki tərəfli danışıqlar qururdu və eyni zamanda daha sonra ATƏT Minsk qrupu yarandan sonra orada da iştirak edirdi ki, bu cəhətlər nə zamansa ideal olaraq bir həll yoluna gətirsin. What's different about the current Russian involvement is that it takes place while there are Russian troops playing they describe it as a peacekeeping role on the ground in Azerbaijan. İndi fərqli olan ondan ibarətdir ki, hal-hazırda isə Rusiya oynadığı rolu həm də bu fonda oynayır ki, indi onun özünün adlandırdığı kimi sülh məramlı qüvvələr bölgədədir. And you know, because of where the Russians have been conducting their peacekeeping operations, they have leverage now against Azerbaijan that they did not have before the November War. Və hal-hazırda Rusiyanın əlində bir rıçaq vardır ki, əvvəllər onun əlində belə bir rıçaq yoxdur. Məhz qoşunları regionda olduğu üçün Azərbaycan üzərində əlavə təsir rıçağına malikdir. And remember, we're still working on the basis of this statement from November 10th or 11th, I've forgotten exactly what it was, of last year, which is not an agreement, it is not binding, and it is only there as long as the two parties agree to observe the ceasefire. Biz nəzərdə almaq ki, biz hələ də 9-10 noyabr bəyannaməsi üzərində işləyirik və o isə tərəfləri üçün məcburi deyildir. So, you know, I think it is, on the one hand, it's a familiar pattern. On another hand, it's a pattern where Russia has more leverage than it's had in the past. Ona görə də Rusiyanın münasibətləri bu bizə yaxşı tanış olan bir yoldur. Eyni zamanda bu halda Rusiyanın əlində əlavə təsir rıçaqları var. And we see Russia trying to frustrate both in the OSCE as in Vienna and in the UN any effort to advance the multilateral process aimed at helping the parties settle this conflict. Və biz mütəmadi olaraq görməkdəyik ki, Rusiya məyus etməkdədir. İstəyir Venada ATƏT olsun, istər Birləşmiş Millətlər Təşkilatına olsun. Nə zaman ki, çox tərəfli bir sülh danışıqları gündəmə gəlir, Rusiya tərəfləri məyus edir. So as long as there are no real face-to-face ongoing discussions between Armenia and Azerbaijan, there is the risk that fighting would break out again, as apparently did in the last 2 days. That could spiral out of control. Və nə qədər ki, Azərbaycanla Ermənistan üzbəüz tək oturub danışmırlar, hər zaman belə bir risk olacaq. Son günləri və əlaqəsdə bugün gördüyümüz kimi döyüşlər. So I'm concerned and not optimistic that we're going to be able to re-engage or engage in serious peace negotiations. Ona görə mən narahatam ki, biz həqiqətən ciddi bir sülh danışıqlarına nail ola biləcəyik. One of the most significant issues in the ceasefire has to do with the demarcation or delineation of the border, the actual border. Putin says that the maps are at the headquarters in Russia.
the Russian military forces have the only maps that can be used to make this decision. He said essentially, we hold all the maps. What are your views on Russia holding these maps? Is this a neutral stance? Və məsələdən gündəmdəki mövzulardan biri də delimitasiya və demarkasiyadır. Rusiya prezidenti Vladimir Putin deyir ki, xəritələr bizdədir, bizim silahlı qüvvələrin baş qərargahındadır. Sizcə bu Rusiya tərəfindən neytral bir mövqedirmi? So I have to defer to my friend Paul Goebel on this. Paul has a longer history and in-depth understanding of this that's unmatched in the world, I would say. Mən bu məsələdə dostum Paul Goebel'ın rəyinə istinad edərdim. Mən deyərdim ki, bu sahədə onun dünyada çox nadir ekspertizə malikdir. Xəritələr məsələsində və delimitasiya məsələsində. And Paul told me when I asked him about this, and I don't think he'll mind me saying this, but he said there isn't just one map, there's several maps. And the Soviet military at one point had drawn a map, and then I don't know whether it was the Academy of Sciences or some civilian part of the Soviet structure had another map, and they don't agree. So the maps are one step, but not the only step toward demarcating a border. Və onun sözlərinə görə hal-hazırda bir yox, bir neçə xəritə vardır və bu xəritələr üst-üstə düşmür. Biri silahlı qüvvələr tərəfindən hazırlanan, biri isə səhv etmirəmsə Elmlər Akademiyası tərəfindən, yəni mülki təşkilat tərəfindən və ona görə də bax belə bir mənzərə. And in some respects it reminds me of the Balkans too, where there were disagreements over borders, even though former Yugoslavia there were pretty much agreement, on what the republics would be. It took a negotiating process with international, not just one country, international involvement to, bring the parties together so that they could negotiate what the border would be. Ultimately, borders are determined by states, and it's not because somebody has a map that they can pull out and say, well, this is the ultimate word on where the border is or should be. But it gets back to the need to have a process of engagement, direct engagement between Armenia and Azerbaijan with international involvement to provide that neutral element that you mentioned. But the parties have to be able to agree on the borders, notwithstanding a particular map from, 100 years ago or however long. Bu mənə səfir olduğum Bosniyadakı vəziyyətini yada salır ki, orada da Yugoslaviya münaqişəsində bir sərhədlərin delimitasiyası, demarkasiyası məsələsi mövzu idi və orada bir yox, bir neçə ölkədən ibarət belə bir delimitasiya məsələsi, prosesi başlandı. Yəni son nəticə etibarı ilə delimitasiyanı edən dövlətlərdir. Bu hansısa kiminsə əlində olan xəritələr deyildir. Ona görə də əsas olan bu prosesdir ki, tərəflər otursunlar və danışsınlar və yalnız bir vasitəçi yox, ölkələrin iştirakı ilə. So my main final question is Russia ostensibly a neutral international party in these peace agreements? Yəni əsas sualım sizcə bu sülh danışıqlarında yaxud bu danışıqlarda Rusiya həqiqətən də bir obyektiv, qərəzsiz tərəf kimi görürsünüzmü? Russia is pursuing its own interests. Rusiya öz maraqlarına xidmət edir. And they're, while they have been within the Minsk Group framework, a responsible participant within that framework. Once they get outside, they become simply, pursuing their national interests, which may not, in fact, coincide with the interests of Armenia and Azerbaijan. So, no, I don't think they're neutral. Rusiya ATƏT Minsk qrupu çərçivəsində məsuliyyətli iştirakçı olub, amma bu qrupdan kənarda isə o məhz milli maraqlarından iştirak edir, çıxış edir. Bu isə heç də onun ya Azərbaycan yaxud da Ermənistanın maraqları güdməsi anlamına gəlmir. Ona görə də xeyr, mən hesab edirəm ki, Rusiya əsla qərəzsiz bir vasitəçi deyildir. Russia's objective is to pursue a
situation where they can maximize their influence, and they maximize their influence when Azerbaijan and Armenia are not making progress toward a permanent peace. Rusiya öz nüfuzunun artması marağını güdür və bu nüfuz o zaman güclənir ki, Azərbaycanla Ermənistan sülh şəraitində deyirlər. Well, we must hope then that the Minsk group has some authority and can work through this conflict. Well, if the Minsk group didn't exist, we'd have to invent it. And what I mean by that is there needs to be an international framework that represents countries who are concerned about building peace and have the ability to influence both Armenia and Azerbaijan. So you can call it what you want, but there needs to be that kind of international involvement, and I think the OSCE is still the best framework for that. Əgər ATƏT Minsk qrupu olmasaydı, biz nəyi isə ixtira etməliydik. Hansısa bir beynəlxalq çətir olmalıdır ki, onun çətirin altında bu ölkələrin rifahını, gələcəyini düşünəcək proseslər getsin. Amma artıq ATƏT Minsk qrupu var və mən düşünürəm ki, bugünə olan elə ən səmərəli format da budur. Thank you, Ambassador Kazlariç, and we hope to talk to you again soon. Thanks for your insights. Təşəkkür edirik, səfir Kazlariç.